Dostlar, Yaponiyada belə bir nişan var. Bu yeni sürücü nişanıdır. Əgər siz Yaponiyada maşın sürməyi təzə öyrənmisinizsə və sürücülük vəsiqəsini təzə almısınızsa, mənim kimi, bu nişanlardan alıb maşınınızın arxasına, qabağına, hətta yanlarına yapışdırırsınız. Bu sizin ətrafınızdakı sürücülərə xəbər verir ki, siz çiçəyi burnunda bir sürücüsüz və sizin ətrafınızda ehtiyatlı olmaq lazımdır. Eyni zamanda bu bildirir ki, siz yolda bəzi səhvlər eləyə bilərsiniz, nəqliyyatın yavaşlamasına səbəb ola bilərsiniz. Yəni sürücülərə xəbər verir ki, biraz səbirli olun, həmin adamın üzünə söyməyin, siqnal atəşinə tutmayın. Mənim o nişana dəhşət çox ehtiyacım var idi. Çünki mənim maşınım mexanikadır və bunun qaz pedalı dəhşət həssasdır. Ona görə mən bəzən qaz pedalına basmağa qorxuram və yetəri qədər basmıram. Eyni zamanda da klaçı çox tez buraxıram. O zaman da maşınım yolun ortasında stop eləyir. Artıq bu nişanə arxamdakı sürücülərə göstərəcək ki, bəs bu qız təzə sürücüdür, maşını da mexanikadır, biraz səbirli olun. İndi düşürəm bunları maşınıma yapışdırmağa. 2 dənə istifadə elədim, birini belə qabağa vurdum, nəsini də arxaya, yəni yanlarda olması çox da vacib deyil, əsas qabağında və arxasında olsun.